Herkese selam dostlar. Burada görüntüm var. Çoxunun darıxdığı pendir var. Ama dişleyir elimi. Evet dostlar, bugünleri çok maraqlı bir mövzudur. Mövzu neden ibarətdir? Pendiri bugün açıq dəlliyi tutur. Her defa mən namaz kılanır dostlar. Gəlir, belə bir bördən paz olur. Ve koymur mən namaz kılım. Yani koymur deyim de ki, oynayır. Burası elə bilir. Yəqin isə başqa koyma adına bax. Əsli şeytan vurdu var. Yüklə bax. Bozdur nədir? Bax. Bax, bax, bax. Pərdosa. Nəsə bu hər dəfə mənim ayna olur. Nə bilim, oynayır, qıçımı dişləyir, qollarımı nə bilim, dişləyir. Dedim, bir çəkim atım sizə. Düzdür, bu dəfəki videoda çox sakitdir yandı, amma yəni görün də bu nətər adamdır. Adam özə. Bu biraz qəribə pişiydi. Dünyanın ən yaxşı pişiydi. Gecələr gözləri olur yaşlı, nə bilim, qəribə-qəribə rənglər olur. Nava, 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 ancaq el atır. Va, dişləyir indi də. Şirinimdir, şirinim. Neyse, indi göstərdim sizə bunu inir, mənim başıma nə etin oynasır. Aaa! Bəli dostlar, videodan gördüyünüz kimi sakit diyandı, amma həmişə bu manyaqdır. Dünyanın ən gözəl pişiyidir, ən yaxşı pişiyidir. Amma qəribəliyi də var. Bəzən dostlar, elə mən tutaq ki, namaz qılanda falan elə bir sakit diyanır, elə gəlir yanır, diyanır, baxır ki mənə. Adam qəribə olur ki, elə bir anlayır da bilsən. Düz, məsəlisin, belə deyim də, düz səcdəyə getdiyim yerdə oturur eləyir, adama baxır diqqətlə, bəzən əlimi qoyanda məsəlisin, əlimi başlayır qucaqlamağa falan. Düz, təbii ki, heyvanın bir instinktidir, burada xüsusi möcüzə gözləmirəm, ancaq belə maraqlı olmağı, yaxud belə olmağı belə insana maraq doğurur. Bir deyilən bir yıldan, az da olsa keyif almışsınız. Əgər maraqlı gəlirsə, kanala abunə olun və təbii ki, var ki, tanımaq qalın ki, nə bilir, harası xoşsa gəldi və yaxud da beğənmədiniz, hələlik, dislike atmaq sərbəstdir.